Azərbaycanda 5 il müddətində yalnız kütləvi təklif edilmiş, tənzimlənən bazarda ticarətə buraxılmış səhmlər və istiqrazlar üzrə dividend, diskont və faiz gəlirləri vergidən azad ediləcək. Digər dəyişikliklər istiqrazlar üzrə ödənilən diskont, faiz gəlirlərindən verginin hesablanması qaydasının qabaqcıl beynəlxalq təcrübəyə uyğunlaşdırılması və əsas meyar kimi istiqraz mülkiyyətçisinin həmin istiqraza malik olduğu günlərin sayının nəzərə alınmasıdır. Bu vergi güzəştlərinin Azərbaycan kapital bazarlarına təsirləri barədə Mediaposta ekspert Tələt Kalayev açıqlama verib. Tənzimlənən bazarlarda ticarət olunan səhm və istiqrazlar üzrə ödənilən gəlirlər üzrə, məsələn, səhmlər üzrə dividend gəlirlərinə, istiqrazlar üzrə kupon gəlirlərinə, hətta diskont üzrə əldə olunan gəlirlərə vergi güzəşti tətbiq ediləcək və nəticə itibarilə fiziki və hüquqi şəxslər vergidən azad olacaq. Tənzimlənən bazarlar dedikdə biz nəyi nəzərdə tuturuq? Bakı Fond Birjasında standart və premium bazarda ticarət olunan kütləvi təklif üsulu ilə təklif olunan və ya artıq ticarət olunan səhm istiqrazlardan söhbət gedir. Və qeyd olunan dəyişiklik ümumiyyətlə əməliyyatların stimullaşdırılmasına yönəli bir addımdır. Kapital bazarlarının inkişafına, ələlxüsus bu tənzimlənən bazarların inkişafına yönəli bir addımdır. Nəticə itibarilə fiziki şəxslər vergidən azad olacaq və gəlirlərinə heç bir vergi tətbiq edilməyəcək. Eyni şəkildə hüquqi şəxslər mənbədən vergi ödəməyəcəklər, sadəcə mənfəətdən gəlir vergisi ödəyəcəklər. Ümumən bu nəyə təsir edəcək? Kapital bazarlarında səhm və istiqraz buraxılışlarının sayının artmasına, hətta düşünürəm ki, bu il ərzində IPO məsələləri aktuallaşacaq və biz bir neçə IPO səhm buraxılışları görə biləcəyik. Şirkətlərin daha şəffaf olmasına, tənzimlənən bazarlarda öz istiqrazlarının və ya səhmlərinin ticarətə buraxılmasına sövq edəcək. Nəticə itibarilə bu həm kapital bazarlarının inkişafına, həm fiziki şəxslərin marağın, kapital bazarlarına marağın artmasına, ümumən bazarın inkişafına töhfə verəcək.